Seçki komissiyasının üzvlərindən biri seçkiyə namizədliyini verən bir qadına getsin bozbaşın bişirsin demişdi. Burada o qadına elə bir ki, özəl sferada görür, onu siyasətdə görmür. Siyasi iştirakçılıq müəyyən qrupların və fərdlərin siyasi proseslərdə müxtəlif şəkildə iştirakidir. Siyasi iştirakçılıq demokratiyanın mühüm aspektidir. O fərdlərə imkan verir ki, öz hökumətlərini monitorinq etsin, fəaliyyətini. Bəs siyasi iştirakçılıqda qadınların fəaliyyəti niyə əhəmiyyətlidir? Çünki qadınların siyasi iştirakı müxtəlif perspektivlər ortaya çıxarır. Onlar ədalətli cəmiyyətin yaranmasına töhfə verir. Məsəl üçün, ola bilər ki, həssas qruplar və başqa qruplarla bağlı polisinin hazırlanmasında, siyasi qərarların verilməsində qadınlar adekvat qərarlar versinlər. Və burada da cəmiyyətdə adekvat siyasətçilər ortaya çıxır. Ona görə də qadınların iştirakı siyasi iştirakçılıqda vacibdir. Bəs bu ümumi biz nəzər salsaq, qadınların siyasi iştirakçılığına əngəl olan səbəblər nədir? Müxtəlif ölkələrdə müxtəlif səbəblər var. Amma belə baxanda, məsəl üçün ideoloji baxsaq, patriarxiya qadınların siyasətə münasibətini formalaşdırır. Məsələn, patriarxiya gender rollarından ideologiya kimi istifadə edir. Qadına şəxsi sferada, evdə yer verir, amma kişiyə ictimai sferada daha çox yer verir. Və siyasi baxımdan baxsaq, məsəl üçün, siyasi baxımdan şəxsi, dövlət və özəl dixotomiyası var burada. Məsələn, qadın siyasətə qatılanda bu ana kimi və yaxud da həyat yoldaşı və yaxud da, yəni belə deyək də, qadın siyasətə qatılanda onu daha çox bu rolda görünür. Nəinki o siyasətçi. Məsəl üçün, Azərbaycanda da bir nümunə demək istəyirəm. Seçki komissiyasının üzvlərindən biri seçkiyə namizədliyini verən bir qadına getsin bozbaşın bişirsin demişdi. Və burada o qadına elə bir ki, özəl sferada görür, onu siyasətdə görmür. Və bir də baxsaq iqtisadi səbəblərinə. İqtisadi səbəbləri, məsələn, birinci növbədə resurslara bərabər əlçatımlılıq məsələsi var. Ən birinci əhəmiyyətli məsələ təhsil məsələsidir ki, o təhsilə əlçatımlı olmalıdır və bundan əlavə bir də iqtisadi məsələ deyəndə biz nəyi nəzərdə tuturuq? Əsasən qadınlar evdə çalışır və onlar uşağa baxır və s. Və yaxud da o qadın gedir, çalışır, maaş qazanır və uzun iş saatlarından sonra o evə gəlir, yenə evdə də müəyyən işlər görür və s. Burada artıq onun hər hansı bir fəaliyyət göstərmək üçün vaxtı qalmır. Ümumiyyətlə belə biz Birləşmiş Millətlərin xəritəsinə baxsaq 2023-cü il üçün burada gender bərabərliyi və qadınların siyasi iştirakçılığında artış var əvvəlki illərə nisbətən. Amma yəni ümumi vəziyyət heç də ürək açan deyil. Yəni bütün dünyada qadınların siyasi iştirakçılığı elə də çox belə yüksək səviyyədə deyil. Amma qadınların ən çox siyasi iştirakçılığı Avropa ölkələrinin payına düşür. Və məsələn, bizi kimi ölkələrdə və yaxud da siyasi sistemin necə deyirlər, çətin olduğu bir ölkələrdə qadınların siyasi iştirakçılığında onlar daha çox şəxsi həyatları gündəmə gətirilir və bu fəaliyyətlər boğulur. Yəni ki, bu hədəflənir ki, bu qadınların siyasi fəaliyyətləri başlamadan və yaxud da elə başladığı kimi də bitsin. Buna çox nümunələr göstərmək olar əslində. Amma mən özüm bələdiyyə üzvü kimi
nümunəmi çəkmək istəyərdim ki, məsələn mən bələdiyyə seçkilərindən qatılanda 7-8 nəfər polislə ora daxil olmaqla kişi məni seçki məntəqəsinə çağırdı və məni qorxutdu. Saat hardasa təxminən axşam 7-8 radələrində. Məsələn, bu gündüz də ola bilərdi və məni danışığa çağıra bilərdilər, müəyyən söhbətlər, dialoq gedə bilərdi. Amma bunlar bundan istifadə etmədi, daha belə qorxulu. Məsələn, qaranlıq kənd yerində hər tərəf qaranlıq, heç bir tərəfdə belə işıq yox. Seçki məntəqəsində sadəcə bir otağında işıq yanır və gedirsən 7-8 kişi oturub deyir ki, sən niyə seçkiyə qatılırsan? Sən çəkilməlisən seçkidən. Və səni polis tutacaq, polis səni həbs edəcək, sən düz seçki kampaniyasından istifadə etməmisən, bu dəqiqə səni rayona aparacaqlar və s. Bunlar hamısı o siyasi iştirakçılığın limitlənməsi, yəni ki, orada maneələr yaradır ki, mən bu iştirakçılıqdan çəkilim və ondan sonrakı proseslərdə mən siyasi iştirakçılıqda bələdiyyə üzvüyəm, fəaliyyət göstərməyə çalışıram. Bələdiyyə üzvü kimi insanların problemlərini həll etməyə çalışıram, amma məsələn yığılıb kənddə bələdiyyə sədri insanları yığır və mənim haqqımda müəyyən qərarlar çıxartmağa çalışır və insanlara inandırır ki, gəlin bunu bu kənddən çıxardağın, çünki bu qadın bizim kəndə yaraşmır və layiq deyil. Və burada da artıq siyasi fəaliyyətin, siyasi iştirakçılığın boğulması üçün hədəflənmiş bir məsələdir. Ona görə də Azərbaycan kimi ölkələrdə bu iştirakçılıq çox çətindir və bəs bunun aradan qaldırılması üçün nə etmək lazımdır? Birinci növbədə resurslara bərabər əlçatımlılıq olmalıdır. Qadınların təhsilə əlçatımlılığı olmalıdır. Çünki qadınlar məsələn bu daha çox rayon və kənd yerlərində olur ki, onlar məktəbi bitirəndən sonra onlar daha çox onların ailə həyatı qurmağa yönləndirilir. Nəinki təhsil və yaxud da oxumaq üçün meyləndirirlər. Çünki burada da onların kənd yerlərində resurslara əlçatımlılığı limitli olduğu üçün valideynlər daha çox bu yolu seçirlər ki, bəs gedəcək başqa bir yerdə ailə quracaq, özü öz həyatını və yaxud da başqa kimsə bu qadının həyatını maliyyələşdirəcək və s. Və bundan başqa rol modellərin yaranmasıdır ki, məsəl üçün kənd yerində mən götürsəm, rol model, məsələn, mənim olduğum kənddə bələdiyyə namizədlik verəndə elə bir rol model yox idi ki, bir qadın gəlsin və o seçki kampaniyası keçirsin kənddə, meqafon götürsün, kəndin mərkəzində və qışqırsın, insanları seçkiyə çağırsın. Mənim də seçkiyə qatılmağımın bir səbəbi də oradakı siyasi aktivliyi az da olsa artırmaq idi ki, və insanlar seçki kampaniyası görsün. Və mən o meqafonu götürüb, məsələn, kənddə ana yolda gəzəndə o insanlar bəziləri çox maraqlı oldu, bəziləri telefondan çəkirdi, bəziləri çox təəccüblənirdi. Və ona görə də bu sonra mən bələdiyyə seçiləndən sonra ki, mən məsələn birinci dəfə namizədliyimi verəndə qapı-qapı gəzirdim, deyirdim ki, qol çəkin, bəs mənə bu qədər imza lazımdır namizədliyi vermək üçün. Onlar gülürdülər ki, bəs sən kimsən, bələdiyyə üzvünə namizəd verirsən. Ümumiyyətlə, nəyə görə bu işi görürsən? Bir çoxları da elə suallar verirdi. Və mən bələdiyyə seçiləndən sonra bu insanların mənə fikirləri dəyişdi. Və ümumiyyətlə sədr istefa verəndən sonra, hansı ki, mən bir il bu sədrlə bağlı ictimai problemləri ictimailəşdirirdim, aksiyalar etmişdim və s. Bu məcbur istefa verdi. Və bu sədr gedəndən sonra insanlar daha çox güvəndi ki, bu adam 17 illik bir bələdiyyə sədrini yola saldı, həm də bələdiyyə üzvü seçildi. Yəni heç
bu kənddə olmayan bir şey və üstəlik seçki günü o kənddə indiyə qədər olmayan bir iştirakçılıq var idi ki, insanlar qatılım çox yüksək oldu. Ona görə də burada rol modellər mühüm məsələdir, xüsusilə də qadınların. Və mən o bələdiyyə sədri seçiləndən sonra mənə gələn mesajlarda mən görürdüm ki, məsələn Facebookdan Türkiyədə, Neftçala rayonundan Türkiyədə oxuyan bir qadın yazır, tələbə ki, biz sizi izləyirik və biz də öz rayonumuza, kəndimizə qayıdacağıq, biz də bu işləri görəcəyik və biz sizi dəstəkləyirik və s. Burada artıq elə bir nümunə yaranır və başqa qadınlar da siyasi iştirakçılığa qatılmaq üçün maraq yaranır. Bundan başqa kvotalardır ki, bu kvotalar kvotalar çox mühümdür və bəziləri düzdür deyirlər ki, məsələn, qadınlar niyə kvotalardan istifadə etməlidir qadınlar üçün və yaxud da amma bu kvota kompensasiyadır, çünki onsuz da qadınların iştirakçılığı əngəllənir, yəni müəyyən maneələr yaranır. Bu kvotalar isə bu maneələrin elə bir kompensasiyası kimi nəzərdə tutulur. Və bu bir çox ölkələrdə məsələn pozitiv nümunələr var bununla bağlı, amma müəyyən ölkələrdə, məsələn Azərbaycan kimi ölkələrdə bu kvotalar heç nəyə yaramır, ona görə ki, bu sadəcə statistika üçün nəzərdə tutulur, amma orada qadınların heç bir rolu olmur, fəaliyyət yoxdur və qərar vermə prosesində heç bir töhfəsi yoxdur. Və ona görə də burada cəmiyyətə də onun töhfəsi olmur, qadınların iştirakçılığının. Məsələn, adi kənddəki bələdiyyə seçkilərində nümunə gətirsək, orada mən məsələn seçki lövhələrinin üzərində çoxlu qadınların adı var. Ki bu qadınların heç xəbəri yoxdur ki, onların adı oradadır, namizəd olaraq. Bələdiyyə üzrə namizəddirlər. Daha çox məktəbdə müəllim işləyən qadınları bunlar namizədlərini irəli sürürlər, amma özlərindən xəbərsiz. Çünki o məktəbdə işləyir və qeyri-iradi olaraq da əgər o hər hansı bir dövlət idarəsində adı çəkilirsə, o gəlib o işi edəcək. Çünki onun işi həm də dövlətdən keçir, həm də o məktəbdən keçir. Onlar bir-birinə əlaqəli olduğu üçün o avtomatik həm də bələdiyyə üzvü olur. Amma o seçilmir. Amma bu prosesdə o sadəcə olaraq bir alət rolunu oynayır. Belə deyək də, onun daha töhfədən çox əslində zərər verir cəmiyyətə bu nümunələr. Kənd yerlərində, bəlkə şəhərdə də belədir, bilmirəm, amma məndə konkret statistika olduğu üçün seçkiyə qatılanlar daha çox səs vermək kişilər olur. Qadınlar isə daha az olur. Seçkidə iştirakçılıqda qadınların. Ona görə də qadınlar gəlmişdi və mənə səs verən 28 nəfər qadın var idi. Amma bu bir kənd üçün də belə çox da belə pis rəqəm deyil, çünki bir kənddə 28 nəfər qadın seçkiyə gəlmişdi. Amma daha çox kişilər əlbəttə ki. Kişilər daha çoxdur və qadınlar, kişilər münasibəti necə idi? Məsələn, məndə kişilər bizim evə gəlirlər, mən gedəndə kəndə və gəlirlər, danışırlar kəndin problemlərindən. Hətta onlar məsəl üçün zəng vururlar ki, bəs nə vaxt gələcəksən kəndə? Biz gəlmək istəyirik, müəyyən məsələləri danışmaq istəyirik, müzakirə etmək istəyirik. Yəni ona görə deyirəm ki, burada mən seçiləndən sonra insanların münasibəti dəyişdi. Bunların içində də daha çox kişilər, çünki daha çox kişilər maraqlıdır bu kəndlərdə də ki, bu daha çox kişilər aktiv olduğu üçün, sosiallaşdığı üçün daha çox onlar bu məsələləri danışırlar. Ona görə də onlar məsəl üçün onların fikirləri dəyişdi. Mən atam həmişə deyir ki, mən məsələn çıxıram küçəyə, bayrağa, adamlar deyir ki, hə, çox halal olsun sən qızına, bəs sədr, keçmiş sədr göndərdi
və yaxud da ki, halal olsun ki, bələdiyyə sədri seçildi. Belə o çox danışır. Hətta deyir ki, insanlar deyir ki, hə biz o qızla fəxr edirik və s. Və burada avtomatik biz nəyi görürük? Qadına olan münasibət də dəyişir. Və əgər qadınların iştirakçılığı çox olsa, burada münasibətlər də dəyişməsinə kömək ola bilər. Bu stereotiplərin aradan qalxması, bu qərəzlərin aradan qalxması və s.